Hər vaxtınız xeyir, realdasınız. Xəbər verdiyimiz kimi bugün səhər saatlarından etibarən paytaxtın Xaqani küçəsində Böyük Britaniya səfirliyinin qarşısında LGBT bayrağı qaldırılmışdı və bu da şəhər sakinləri arasında ciddi narazılığa səbəb olmuşdu. Biz də Real TV olaraq həmin saatlarda buradan canlı bağlantı ilə məlumatı ötürmüşdük. Həmçinin gün ərzində də bir neçə dəfə məsələ ilə bağlı material efirdə yayımlanmışdı. Bütün bunlardan sonra artıq axşam saatlarında LGBT bayrağı səfirliyin qarşısından yığışdırıldı. Artıq gördüyünüz kimi səfirliyinin qarşısında həmin bayraq dalğalanmır. Qeyd etmək lazımdır ki, bugün gün ərzində biz həm Böyük Britaniya səfirliyinə, həm də səfirliyin yerləşdiyi Landmark'ın rəhbərliyinə məsələ ilə bağlı sorğu göndərmişdik və cavabında Böyük Britaniya səfirliyindən bizə deyildi ki, bugün 17 may homofobiya və transfobiya günü ilə əlaqədar bu bayraq qaldırılıb. Landmark'dan cavab olaraq isə bildirilmişdi ki, ərazi Böyük Britaniya səfirliyinə icarəyə verildiyindən onlar bu məsələ ilə bağlı öhdəlik daşımırlar. Lakin xatırlatmaq yerinə düşər ki, Viyana Konvensiyasının tələblərinə görə səfirliyin xarici ərazisi sadəcə səfirliyə aid deyil. Odur ki, məsələn, Landmark rəhbərliyi də əslində bu məsələdə öhdəlik daşıyırdı. Həmçinin eyni konvensiyanın tələblərinə görə hər hansı bir ölkənin səfirliyi yerləşdiyi digər ölkənin milli mənəvi dəyərlərinə hörmətlə yanaşmalıdır. Bir daha xatırladırıq ki, səhər saatlarından etibarən Britaniya səfirliyinin qarşısında dalğalanan LGBT bayrağı artıq yığışdırılıb. Ərazidən çatdıracaqlarım bunlar idi. Siz isə realı izləməyə davam edin.